Hur mələksən, şeytansan, bilmirəm. Səndən bir kərə əl çəkə bilmirəm. Gəl etmə nazı qəmzə bu qədər. Çəkəcəm nazını mən axıra qədər. Sevirəm həməşə səni ölənə qədər. Səninəm arxayın ol qəbrə qədər. Səni sevirəm desəm yalandır. Sevdiyim gəncliyimdə qaldı. Onu fələk əlimdən aldı, ona demədiyim qəlbimdə yandı. Kimə desəm sevirəm, yalandı. İlk məhəbbəti unutmaq yamandı. Ərçi və gürdü bərdi dülmərəm. Mündən mədülsüz, ayın səbsüz. Əgər küşdən nigər tümərə, büyü küşmərə, ayın səbsüz. Mündən nisiyə çümhoydu mənsüz, peşmü bir ənni bəğdə ayın səbsüz. Kirə gərəki tümənsüz, dülsüz, bir ənni mənsüz, ayın səbsüz. Taleyim qəmli oldu, yazdıqlarım qəmlən oldu, sevilmədim qəm oldu, sevdiyim də qəmli oldu. Nənə, yanına gələcəm, yolumu gözlə. Bilmirəm gec olacaq ya tez, yanına gələcəm, yolumu gözlə. Ahla sən varsansa, arzuma çatdır məni. Həsrətdə qoymaram səni, yanına gələcəm, yolumu gözlə. İnsan dünyaya gələndə ağlayır hamı üçün. İnsan dünyadan gedəndə hamı ağlayır onun üçün. Bu dünyadan mən gedəndə olacaqmı ağlayan mənim üçün? Düşəcəm yadına nə vaxtsa mən də, gələrsən qəbrim üstə ağlamaq üçün. Balalarım atasız qalacaq bir gün. Bir gün açılacaq mənsiz. Gələcək hüzürümə qonaqlar bir gün. Bir gün dünya qalacaq mənsiz. Məzarım olsun sənə qiblə. Gəl sevgini məndən ilə. İçimdə dərd olmasa yaza bilmirəm. Yazmaq istəsəm də yaza bilmirəm. Dərdi mən axtarmıram yazmaq üçün. Dərd məni tapır yazdırmaq üçün.